Millioner Konsept Bakunun möhtəşəm açılışını elan etdik. Klubun əsas məqsədi böyük şirkətlər arasında əlaqələri inkişaf etdirmək və qarşılıqlı biznesin uğurlu inkişafı üçün onların birgə fəaliyyətini göstərməklərindən ibarətdir. Biz çox şadıq ki, bizim şansımız var ki, Azərbaycana göstərək ki, biz turizmla əlaqədar biz nələr eləyə bilərik. Ona görə bizim tədbirə çox tanınmış bir simalar gəlib. Ölkənin turizmini inkişaf elətdirir, həm də ki, ölkəyə xarici investorların marağını yaratmağa çalışırıq. Əsas məqsəd budur. Qala gecəmizdə dünyanın hər tərəfindən məşhur simalar, bloqerlər, eyni zamanda ölkənin tanınmış insanları yer aldı. Beləliklə, ilk ulduz qonağımız türkəli model, aktrisa, dəb ikonu sayılan İvana Sərt idi. Sosial şəbəkədə məşhurluq qazanan üç bacı, dəb bloqerləri, Nadine Abdeləziz, Fərəh Abdeləziz və Alice Abdeləziz. Yaxın şərqdən olan məşhur bacılar 2015-ci ildə Vogue İtaliya nəşri tərəfindən virtual şahzadələr tituluna sahib olmuşdular. Sharks, little nigga, you a lobster. He's heating nigga up like he eating on some pasta.